Güney Azərbaycanın ən önəmli məsələlərindən biri Urmu gölüdür. Urmu gölü artıq tamamilə qurumuş vəziyyətdədir, yəni rejim tərəfindən qurulmuş. Güney Azərbaycanın ən böyük problemlərindən biri Urmiya gölüdür. Bunu Kanal 13-ə müsahibəsi zamanı Güney Azərbaycan Milli Oyanış Hərəkatının təmsilçisi Ağrı Qaradağlı deyib. Milli Fəal Fars rejiminin Urmiya gölünü qurudaraq Azərbaycan torpaqlarının yaşanmaz hala gətirmək məqsədinin olduğunu bildirib. Belə olan halda oradakı soydaşlarımız məcbur olub Fars şəhərlərinə, yəni mərkəzə tərəf köç etməli olacaqlar deyə Ağrı Qaradağlı əlavə edib. Və yenidən də bu etirazlar davam edəcək. Bugün Güney Azərbaycanın ən önəmli məsələlərindən biri Urmu gölüdür. Urmu gölü artıq tamamilə qurumuş vəziyyətdədir. Yəni rejim tərəfindən qurulmuş, yəni qurutulmuş vəziyyətdədir. Bunun 15 milyard kubdan gəlib 2 milyard kub metrküvə düşmüş və artıq demək olar 15-də biri ya 10-da biri qalmış bu Urmu gölünün. Urmu gölü əgər tamamilə quruyarsa bizim üçün, yəni sadəcə Urmu civarında deyil, Urmiya, Batı Azərbaycan deyil, hətta Təbrizə qədər və hətta bəlkə oradan geçib Türkiyənin o sınır bölgələrinə qədər yaşanmaz bir hala gətirəcək. Yəni duz fırtınası çox ciddi şəkildə oradakı insanları köçə məcbur edəcək və bu da təbii ki rejimin istəklərindən biridir ki orada Azərbaycan toprakları, yəni heç bir şəkildə yararlı olmasın, yararsız vəziyyətə düşüb və insanlar mərkəzə doğru, yəni Fars şəhərlərinə doğru köç etməyə məcbur etsinlər.